Dostlar, bir hatırlayırsınızsa o zamanlar çok maraqlı bir mövzudur. Mən deyirəm, xəbər kimi deyirəm, amma aidiyyatı orqanlar təhlilsə daha yaxşıdır. Yadınızdadırsa, illər öncə Erdoğan Azərbaycana gəlmək istəyirdi. Terror oldu Türkiyədə, gələ bilmədi. Vaxt uzandı, bir neçə gündən sonra yenidən gəlmək istədi. Yenə də terror törətdilər, gələ bilmədi. Bu zaman Azərbaycan Respublikasının prezidenti, cənab prezident İlham Əliyev Erdoğan'a dedi ki, sən gələ bilmirsən, mən gələrəm və prezident İlham Əliyev Türkiyəyə getdi. Yalnızdansa orada bir yaxınlaşma vardı. Yəni dünyanın hansı dövlətləri idi, hansı gücləri idi, imkan vermirdi ki, Erdoğan Azərbaycana gəlsin və bu gün artıq bilinir ki, Erdoğan Azərbaycana gəlməsinə mane olan qüvvələr bax bugünün qarşısını almaq istəyirlər. Bax o güclər bugünün qarşısını almaq istəyirlər. Və bugün gözlənilən Erdoğan rəisi görüşü təxirə salındı. Hər halda politoloqların dediyinə görə tarixi bir görüşüdür. Nəsa regionda müzakirələr, proseslər, döngələr, regiona qarşı birləşən güclərə qarşı bir mübarizə aparmalıdır. Hər halda bu bir fərziyyədir, əziz dostlar. Mən bunu dəqiq sizə izah edə bilmərəm. Elə bilavasitə Erdoğanın görüşünü əngəlləməkdən ötürü. Və indi burada belə bir sual meydana gəlir ki, regionda baş verən hadisələrdən Azərbaycan necə qorunmalıdır? Azərbaycan necə sığortalanmalıdır? Dəyərli tamaşaçılar, əziz izləyicilər, sizlər fikirlərinizi yazın. Mən o fikirlərinizi səsləndirəcəm, təkliflərinizi, rəylərinizi yazın. Düşünürəm ki, regionda baş vermiş bu terror aktına qarşı diqqətli olmalıyıq. Diqqətli olmalıyıq, çünki İranla Azərbaycan qonşudur. Regionda demək, yaxınlaşma, sülhlə bağlı yaxınlaşma prosesi var. İran bu danışıqlarda bilavasitə iştirak etməsə də onun da maraqları var. Söhbət Ermənistan-Azərbaycan sülh danışıqlarından gedir. Güya deyilənə görə 2024-cü ildə sülh müqaviləsi imzalanmalıdır. Bu gözləntilərdir. Amma bir tərəfdən də Fransa-Hindistan 700 kilometr hədəfi vuran raketlərlə, qanadlı raketlərlə, müasir silahlarla Ermənistanı təmin edir. 2 milyard dollarlıq müqavilə bağlayırlar, silah müqaviləsi. Bu tərəfinə də baxanda sülh prosesi hələ real görünmür. Real görünmür. Əziz tamaşaçılar, dəyərli izləyicilər, kanalda olanlar verilişi bəyənin, paylaşın.